Ermənistanın baş kərargah rəisi Onik Gasparyan Arayik Arutyunyanı töyü. Mixyas xəbər verir ki, bu barədə Ermənistanın Arminsider Telegram kanalı məlumat yayır. Məlumatlara görə, ötən gün Araitq Aratunyyan Milli Təhlükəsizlik Xidmətinin direktoru Armen Abazyanla birlikdə Onik Gasparyanı istifa verməyə məcbur etmək üçün onun ofisinə gedib. Onik Gasparyan Araitunyyanın təzyiq etməsindən əsəbləşib və onu döyür. Arait qumruqlardan canı qurtarmaq üçün otaqdan qaçıb. Onun otaqdan çıxarkən ağladığı bildirilir. Qeyd edək ki, Paşinyanın müharibə zamanı İskəndər raketlərinin partlamaması barədə səsləndirdiyi fikirlər böyük qalmaqala səbəb olub. Baş nazir onun fikirlərini lağa qoyan baş kərargah rəisinin birinci müavini Tran Xaçatryanı işdən qovub. Paşinyanın bu qərarından sonra Baş Kərargah rəisi Onik Gasparyan baş nazirin istifa verməli olduğunu açıqlayıb. Gasparyan isə Paşinyanın tələbinə qəbul etməyib. O, hələ ki vəzifəsindədir. Prezident Armen Sarkisyan Paşinyanın ona Gasparyanla bağlı göndərdiyi istifa ərizəsini imzalamayıb. Ordu və hökumət arasında yaşanan gərginlikdən istifadə edən müxalifət mitinglərə start verir. Paşinyan hərbi çevrilşəcək döldüyünü açıqlayıb və vəziyyətin gərgin olduğunu elan edib. O deyib ki, vəziyyətin nəzarətdən çıxmaması üçün danışıqlar aparılmalıdır. Ölkədə vəziyyət gərgin olaraq qalır. Paşinyan Əli darları İrəvanın mərkəzində satır qurmağa başlayıblar.